ölkədən çıxıb gedənlər ki var. Mən onun bir yaxınlarda bir nümunəsindən rastlaşdım. Ona görə bir nəfər var idi, mənə dedi ki, bəs bir nəfər var sizin partiyaya qoşulmaq istəyir. Mən də sevindim. Hətta bu adamla zəhləşdik, danışdıq. Mənə dedi ki, bəs belə, mən bütün sənədləri yığmışam hər şeyi. 10.000 manat pul xərcləyib sənədlərin toplanmasına. Təkcə bizim partiyanın ceyvət siqəsini almaq üçün 3.000 manat pul verib. Təkcə bizim partiyanın ceyvət siqəsini almaq üçün 3.000 manat pul verib. Nəyə gətirirəm? 10.000 manat bu adam pul xərcləyib. Bəlkə də belə deyək, mənə bir 500 adam müraciət edib ki, mən necə gedə bilərəm? Məsələn, mən indi axırıncı şeyləri budur ki, bütün sənədləri toplamışam, bir dənə mənə bəylə şəkil lazımdır. Yəni ki, deyirlər ki, bütün hər bir şey sənədləri yığırsan, əli bəylə şəkilin olmasa sənədlər heçdir. Şəkil həm onlar lazımdır, həm də bu lazımdır. Deyir, hər bütün sənədləri yığmışam, bir dənə bəylə şəkil çəkdirməliyəm. Yeri gəlmiş